Meksikalı siyasetçi Daniel Picasso uşaq alveri iddiası ilə Meksikanın Puebla şəhərində yandırılaraq öldürülüb. Unikal xəbər verir ki, Picasso 200 nəfərlik böyük qrup tərəfindən döyülərək linç edilib. Hadisə yerinə gələn bir çox polis qrupu hücumçuları dayandırmağa çalışsa da, təcavüzkarlar Picasso'nun üzərinə benzin tökərək yandırıblar. Hadisədən sonra Picasso'nun cənazəsi səlahiyyətlər tərəfindən götürülüb. Ailəsi və dostları tərəfindən dəfn mərasimi keçirilib.